Xərçəng bürcünün xüsusiyyətləri, özlərini qorumaq üçün yaratdıqları sədləri vardır. Əslində, bu sərdin arxasında son dərəcə həssas və mülayim bir xarakter dayanır. Çəkdikləri bu sərd ancaq qarşıdakı insana güvəndiyi zaman dağılır. Xərçəng bürcünün insanlara güvənməsi olduqca çətindir. Yenə də onların etibarını qazanan insanın dəstəyini də qazanmış olur. Xərçənglər əsla kobud insanlar deyildir. Onların qarşısındakı insanın qəlbini qırmaqdan xoşu gəlmir. Kefləri olmadığı zaman onlara təsəlli etmək olduqca çətindir. Xərçəng bürcü insanları deyib gülməyi çox sevirlər və ziddiyyətli xarakterə sahiblər. Yumor anlayışları çox yaxşı inkişaf etmişdir. Onlar dostlarına və dostluğa çox böyük önəm verirlər. Köməyə ehtiyacı olan hər kəsə əl uzatmağı sevirlər. Olduqca xarizmatik bir kimliyə sahiblər. Zamanla onu daha yaxından tanıyan insanlar onu daxildə əzab çəkdiyini zənn edə bilər. Xərçənglər ya çox sevinclidirlər, ya da ölümcül dərəcədə kədərli. Bu xüsusiyyətləri xərçəng bürcünə idarə edici planeti olan Ay vermişdi. Problemləri olduqca cəmiyyətdən uzaqlaşmağı üstün tutan insanlardılar. Onlar bunu narahat etməmək üçün edirlər. Xərçəng bürcü o qədər əsrarəngizdir ki, onlar bütün bürclər arasında bu barədə ilk sıranı tuturlar. Depressiya və şənlik, sevinc ilə kədər, yaxşılıq və pislik hamısı onlarda birlikdədir. Özlərini tam anlamlı ilə tapa bilmədikdə, qapalı duyğularını sevgi hissləri ilə qarışdıra bilirlər. Etiraz edən və tərəf tutan biri olmamaq üçün çevrəsindəki insanlarla daim uzlaşmaq istəyirlər. Xərçəng bürcü su ünsürünə aiddir. Xərçəng insanları ümumiyyətlə hər şeyi inkişaf etdirmək, böyütüb bəsləmək istəyirlər. Bürclər arasında ən inatçıl bürclərdən biri hesab olunurlar. Ən yaxşı cəhətlərindən biri isə quruculuq, hisslərinin inkişaf etmiş olmasıdır. Önəmli xüsusiyyətlərindən biri də özləri ilə barışıq olmasıdır. Bu xüsusiyyətlərini də qorumaq və qazanmaq üçün istifadə edirlər. Xərçəng bürcü insanları bir problemi həll etməyi öz həyatları üçün təhdid doğurarsa başlayırlar. Ancaq bununla belə yenə də önə atılmaq üçün biraz gözləməyi sevirlər. Bu zaman əvvəlcə biraz plan qurur və taktikalar hazırlamağa çalışırlar. Bunları əldə etdikdən sonra bir ildırım kimi problemin üstünə gedir və onu oradan qaldırırlar. Xərçəng bürcü insanlarının verdiyi sözlər və kömək etmək istəyi onun həssaslığı ilə birbaşa əlaqədardır. Maddi cəhətdən güclü olmağın gərəkliliyini, pulun asan qazanılmadığını onlar çox yaxşı bilirlər. Ancaq ailəsi və dostları üçün hər şeyi verə biləcək xüsusiyyətlərə sahiblər. İnsanların çəkdiyi sıxıntılar onların dərindən kədərləndirir. Yenə də yuxarıda dediyimiz kimi gözləyir və başqa insanlara kömək edib etməyəcəklərini izləyirlər. Yardım gəlmədiyi təqdirdə son anda xilas edici kimi ortaya çıxırlar. Xərçəng bürcünün arxa planda olması insanları təəccübləndirən bir haldır. Onlar bir şey əldə etmək üçün tələskən davranmağı sevmirlər. Aldıqları qərarların nə olduğunu anlamaq olduqca çətindir. Onları aldığı qərardan döndərmək isə demək olar ki, mümkün deyil, çünki xərçəng gücü bütün bunları əvvəlcədən hesablamışdı. Onlar həm şəxsi həyatlarında, həm də iş həyatlarında daim narahat bir xarakterə sahibdirlər. Xərçənglərin ruh halı ümumiyyətlə çox tez-tez dəyişkənlik göstərir. Hissiyatların olması səbəbindən hissləri ilə hərəkət edən insanlardırlar. İlk görkəmdə biri haqda müsbət təəssürat alıbsa, bunu yenidən gözdən keçirməyə ehtiyac duymazlar, çünki onlar hisslərinə çox güvənirlər. Əziz dostlar, bürclər barəsində daha çox məlumat almaq üçün kanalımıza abunə olmağı unutmayın.